Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bu gün Xırdalanda 2 mərtəbəli həyət evi satılır. Bu bizim həyətimizdir. Dörd otaqlıdır. Bu birinci otaqdır. Birinci otaqdır. İkinci mətbəxdir. Bu da sanucudur. Birinci mərtəbədə olan. Bu da klodovka. İkinci mərtəbədir. İki daşlandı, qurğuvoy. Pol laminatdır. Bu da ikinci otaqdır. İşıqlı evdir. Bu da üçüncü otaqdır. Cəmi cümlə 4 dənə otaqdır. Kupçası var. Bu da ikinci mərtəbə olan sanuzeldir. Sanuzeldir. 2 mərtəbə, 4 otaq. Qazdır, sudur, işıqdır. Daimidir, marşruta zada yaxındır. Qiyməti orada yazılacaq.